Bilirsiniz, soyqırım məsələsindən Ermənistan heç vaxt geri addım atmayacaq. Çünki ən azından bunu tarixi bir deyək ki, hadisə olaraq görürlər. Erməni icması bunun bir öz varoluşunun əsas belə deyək, qayı hədəflərindən biri, əsas mərkəzi deyək ki, oğullarının biri kimi görür. Bəs konstitusiya necə dəyişəcək, Ermənistan, deyək ki, icmasının, Ermənistan dövlətinin varoluşunun əsas qaynaq nöqtəsi kimi görülür. Amma digər tərəfdən məsələ odur ki, soyqırımı təbliğ eləmək üçün, soyqırım iddialarını irəli sürmək üçün, gələcəkdə Türkiyəni itham etmək üçün, istər Ermənistan, istər digər ölkələrə, məhz konstitusiyada soyqırım ifadəsinin işlənməsi çox vacibdir. Deyək ki, o maddənin konstitusiyada olması nə verir? Yəni, faktiki olaraq bir şey vermir. Amma ola bilsin ki, siz dediyiniz kimi orada xarici, xüsusilə erməni diasporuna çox böyük etirazlar olsun və ona görə də soyqırım məsələsinin konstitusiyadan çıxarılmasında müəyyən problemlər yaşansın. Mən təkcə onun soyqırımla bağlı deyil, digər məsələləri də olacağını düşünürəm. Elə Ağrı Dağın simvolikasının yığışdırılması məsələsi də çox böyük narazılıqlar səbəb olacaq. Qarabağla bağlı hissənin konstitusiyadan çıxarılması da ən azından Qarabağ klanının müxalifətin və xarici daxilində Paşinyanı tənqid edən, onun əleyhinə olan qüvvələrin bir çoxunun belə deyək, yəqin ki, etirazın səbəbi olacaq. Ancaq burada artıq bir addım atılmalıdır. Paşinyan ya özü üçün belə deyək, siyasi dəyişikliklər də elədi, kabinetlə möhkəmləndirdi. Yəni özünə daha sadiq qüvvələr yığacaq yəqin ki. Ya həmin sadiq komandasını yığıb, yəni bir addım irəli getməlidir. Azərbaycanla Türkiyə ilə regionda sülh üçün belə deyək, bu riskləri özünə götürməlidir. Ya da ki, indiki halda bayaq dediyim kimi, hətta Ermənistan konstitusiyası indiki vəziyyəti sülh müqaviləsinə belə maneə törədir. Yəni biz Ermənistanla sülh müqaviləsi imzalaya bilərik və dediyim kimi 3 il sonra, 5 il sonra kimsə çıxıb deyə bilər ki, Paşinyan konstitusiyaya görə Qarabağ Ermənistanın tərkib hissəsidir. Paşinyanın bunu deyək güzəşdə getmək hüququ yox idi. Paşinyan antikonstitusiyaya addım atır və hər hansı bir qərarla sərəncamla deyək Paşinyanın sülh müqaviləsinin olan imzasını belə ləğv edə bilərlər. Ona görə də düşünürəm ki, burada ən azından Qarabağla bağlı məsələdə müəyyən dəyişikliklər konstitusiyada olmalıdır ki, sülh prosesi daha daimi və daha dayanıqlı olsun.